Mərhum xalq rəssamı Tahir Salahovun dəfn olacağı tarix açıqlanıb. Bu barədə Mədəniyyət Nazirliyinin mətbuat katibi Məryəm Qafarzadə Facebookda bildirib. Tahir Teymuroğlu Salahov sabah 24 may 2021-ci il tarixində Bakı şəhərində 1-ci Fəxri Xiyabanda dəfn olunacaq. Qeyd edək ki, xalq rəssamı, pedagog, professor, Rusiya Rəssamlıq Akademiyasının vitse-prezidenti Tahir Salahov Almanya'nın Berlin şəhərində müalicə olunduğu ağciyər iltihabından mayın 21-də 92 yaşında dünyasını dəyişib.